Xalqımıza qarşı törədilmiş soyqırmaqlarının, təxribatların hər biri insanlıq əleyhinə müharibə cinayəti olsa da, bugünə dək beynəlxalq təşkilatların hansısa ciddi çağırışlarına şahid olmadıq. Hətta 44 günlük vətən savaşımızda müharibə cinayətlərindən əl çəkməyən işğalçı Ermənistan silahlı qüvvələri beynəlxalq hüququn norma və prinsiplərini pozaraq Azərbaycanın mülki əhalisinə qarşı hərbi cinayətlər törədən zaman belə beynəlxalq təşkilatlar sadəcə susdu. Bu suskunluq isə Ermənistan terrorçularının bəşəri cinayətlərinin silsilə xarakter almasına şərait yaradır. Ermənistan 30 illik münaqişə dövründə, 1-ci və 2-ci Qarabağ müharibəsi zamanında da yazılan və yazılmayan qanunları, eləcə də şərəf məhfumunu özündə birləşdirən qırmızı xətti tapdaladı. Nə beynəlxalq konvensiyalar əməl etdi, nə də müharibə qanunlarına. Elə məhz 2-ci Qarabağ müharibəsi zamanı, sentyabrın 27-sindən başlayaraq, erməni hərbi birləşmələrinin cəbhədən uzaqda yerləşən Gəncə, Bərdə, Tərtər, Naftalan kimi bir çox yaşayış məntəqələrimizə ağır artilleriyadan atəşə tutması da mülki əhalinin hədəfə alınmasının Ermənistanın terror və faşizm siyasətinin bir parçası. Davamı olduğunu göstərdi. Dünyanın gözü qarşısında raketlə şəhərə düşən, şəhərin mərkəzinə düşən zərbələr fonunda susmaq isə əlbəttə ki, bu biabırçılıqdır və bir daha həmin dairələrin qərəzini göstərdi. Bəs niyə həmin dairələr son gündə 4 nəfərdən 6 nəfərə qədər insanın həlak olması və yaxud şikəst qalması ilə bağlı, minalardan yeni də onların zərər çəkməsi ilə bağlı susqunluqlarını nümayiş etdirirlər. Təsadüfi deyil ki, müharibə bitdikdən sonra da Ermənistan Azərbaycana qarşı mina terrorunu davam etdirir. Son zamanlar Laçında aşkarlanan 1318 ədəd minanın 2021-ci il Ermənistan istehsalı olması bu faktı bir daha sübut edir. Bəs görəsən, beynəlxalq qurumlar, xarici dövlətlər hərbi əməliyyatların dayandığı bir vaxtda digər dövlətin ərazisində mina bastırılmasını niyə hərbi cinayət hesab etmir? Əslində, bəzi qərb ölkələrinin Azərbaycana qarşı qərəzli siyasəti, həm də erməni təəssübkeşliyi bizim üçün sirr deyil. Ermənistanın günü bugünə qədər də 1-ci Qarabağ müharibəsində əsir və itkin düşmüş 4000-ə yaxın Azərbaycan vətəndaşının taleyi ilə bağlı suallara aydınlıq gətirməməyi, Ermənistanın azərbaycanlılara qarşı tarix boyu həyata keçirdiyi işgəncə, cinayət və soyqırım faktlarının növbəti davamı kimi də xarakterizə oluna bilər. Hesab edirəm ki, beynəlxalq birliyin özəlliklə işgəncə faktlarına qarşı ədalətsiz, biryanlı və qeyri-obyektiv mövqeyi dünya siyasətinin humanitar məsələlərdə də nə qədər çirkaba və yanlışlığa bulaşdığının növbəti göstəricilərindən biridir. 1949-cu il tarixli Cenevre konvensiyaları və onların əlavə protokollarının, xüsusilə müharibə zamanının mülki əhalinin müdafiəsi haqqında 1949-cu il 12 avqust tarixli konvensiyanın, Uşaq Hüquqları Konvensiyasının və insan hüquqları sayəsində digər beynəlxalq sənədlərin müddəalarının kobud şəkildə pozulmasına heç bir beynəlxalq reaksiya gəlmədi. Pərvin Muradzadə, Şəhriyar Əhmədli, Şəhriyar Dövlətov, ATV Xəbər.